Bakıda polis əməkdaşı ondan şikayet edən həyat yoldaşını qətlə yetirib. Post patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov xidmətdə olarkən həyat yoldaşı xanım Məmmədovanın ailə münaqişəsi zəminində ondan 24-cü polis şöbəsinə şikayətə gəldiyi barədə məlumat alıb. O dərhal şöbəyə gəlib və üzərində olan xidməti silahdan atəş açaraq xanım Məmmədovanı orada qətlə yetirib. İsmail Məmmədov saxlanılıb. Faktla əlaqədar rayon prokurorluğunda cinayət işi başlanılıb, istintaq aparılır.